Avropa İnformasiya Mübadiləsi Təşkilatının Almanya'nın Köln şəhərində RTL Media Qrupunun dəstəyi ilə keçirdiyi konferans öz işini davam etdirir. Konferansın ikinci günündə xəbər siyasətinin təkmilləşdirilməsi ilə bağlı yeni strategiyanın hazırlanması ilə bağlı təkliflər dinlənilib. Avropanın müharibəyə, pandemiyaya hazır olmadığı kimi, informasiya cəbhəsində də kifayət qədər hazırlıqlı olmadığı qeyd olunub. NX üzvləri arasında əlaqələrin möhkəmlənməsi ilə bağlı təkliflər irəli sürülüb. Üzv teleyayımçıların ideyaları əsasında hazırlanan təkliflər beynəlxalq təşkilatlara təqdim ediləcək yeni xəbər strategiyasında öz əksini tapacaq. Konferansda Real TV-yə ekskluziv müsahibə verən Əl Ərəbiyyə telekanalının yaxın şərq bölməsinin rəhbəri Əhməd Seyif bildirib ki, NX platforması vasitəsilə Azərbaycanda daxil olmaqla digər ölkələrdə baş verən hadisələrlə bağlı məlumat əldə etmək olduqca faydalıdır. Qeyd edək ki, iyun ayının 9-u və 10-unda Avropa İnformasiya Mübadiləsi Təşkilatı, yəni NX, Almaniyada xəbər siyasətinin təkmilləşdirilməsi və xəbər prioritetlərinin xüsusilə Rusiya-Ukrayna müharibəsindən sonra müəyyənləşdirilməsi istiqamətində həyata keçirilən addımlar çərçivəsində konferans təşkil edib və konferansda təxminən 20-yə yaxın ölkə iştirak edir. Dünyanın nüfuzlu teleyayımçılarının nümayəndələri iştirak edir və onlardan biri ilə hazırda biz söhbət edəcəyik. Əl Ərəbiyyə telekanalının yaxın şərq üzrə, yaxın şərq bölməsinin rəhbəri Əhməd Seyifdir. Mən indi Əhməd Seyifə məhz bu tədbirin əhəmiyyəti barədə sual verəcəm. Mr. Əhməd, nice to meet you here in Köln. My pleasure. Mr. Ahmed, about the important issues of this conference, because Al Arabiya participated here, as exactly your participation. So how would you comment your participation here? Usually and it's always. Adətən bu cür tədbirlərdə iştirak etmək çox faydalı olur. Bu necə inkişaf edə bilərik mövzusunda və həmçinin əlçatanlığı daha da asanlaşdırmaq baxımından insanların təcrübələrini bölüşməsi, fikir mübadiləsi aparması üçün bir fürsətdir. Bir daha qeyd etmək istərdim ki, başqa insanlarla fikir mübadiləsi aparmaq olduqca faydalıdır. Əl Ərəbiyyə Ərəb telekanalıdır. Biz əsasən Ərəb dünyasını maraqlandıran problemləri işıqlandırmaqla məşğuluq. Lakin buna baxmayaraq, biz dünyanın dörd bir tərəfində baş verən hadisələri də izləyicilərə çatdırırıq. Biz Azərbaycanın belə tədbirlərdə iştirakını yüksək qiymətləndiririk. Biz Ərəb telekanalı olmağımıza baxmayaraq, dünyanın digər regionlarında baş verən mühüm hadisələri də işıqlandırmaqda çox həvəsliyik. Əminəm ki, Azərbaycan və digər region ölkələrində diqqəti cəlb edəcək həddindən çox informasiya mövcuddur. Bura tarixi mədəni irs, vərdişlər, sosial həyat kimi mövzular daxildir. Həqiqətən, bu mövzularda məlumat əldə etməyə böyük maraq göstəririk. Biz Azərbaycanla istənilən əməkdaşlığı yüksək qiymətləndiririk. Az öncə də qeyd etdiyim kimi, bizim auditoriyamız xəbərə acdır. Buna görə də biz NX platforması vasitəsilə Azərbaycanla daxil olmaqla digər ölkələrdə baş verən hadisələrlə bağlı məlumat əldə etməyə çalışırıq. Hadisələrə müxtəlif baxış bucağından baxmaq çox gözəldir. Azərbaycanla olan əməkdaşlığın daha da inkişaf etməsi bizi çox xoşbəxt edər. More contribution from Azerbaijan will be really welcomed by us. Və qeyd etdiyim kimi, yəni mən ona əlavə bir sual verdim ki, amma NX-ə biz platformaya yerləşdiririk hər həftə xəbərləri. O da bildirdi ki, bəli, amma biz daha çox məlumatlar istəyirik, daha böyük əməkdaşlığa ümid bəsləyirik və bir daha qeyd etdi ki, əslində bu bir növ bizim tamaşaçıların istəyidir, bizim xəbər istehlakçılarının istəyidir. Beləliklə, NX-in 9-10 iyun tarixlərində Almaniyanın Köln şəhərində ATL televiziyasının təşkilatçılığı ilə keçirilən konferansı davam edir və bizim həm söhbətimiz dünyanın məşhur Ərəb dünyasında isə daha çox populyar olan Birləşmiş Ərəb Əmirliklərinin Əl Ərəbiyyə telekanalının yaxın şərq üzrə müdiri Əhməd Seyif idi. Salamat qalın. Qeyd edək ki, 9-10 iyun tarixlərində dünyanın 40-dan artıq ölkəsinin ümumilikdə 59 teleyayımçısının daxil olduğu Avropa İnformasiya Mübadiləsi Təşkilatı Almaniyanın Köln şəhərində xəbər siyasətinin prioritetlərini müzakirə etmək üçün Almaniyanın RTL Media Qrupunun dəstəyi ilə konferans keçirir. Konferansda Cənubi Qafqaz və Mərkəzi Asiyanı Real Təhlil İnformasiya Mərkəzi təmsil edir.